Salam Ağa Cəfər, əşkili sibzəmini mi xastam? Əşkili sibzəmini, çə xəbəri? Məki qalxını çips darid? Cəfər oğan, Məhməd Zeybin. Cəfər İn çips çəkis, xoşməzdəniz, ləvaşək beliz Alucu yexiz, pofəki mənu bedid, nüşməki mənu bedid İn bud xəridəmə, pofəki çipsə çiliyəməz Şomə çi mixəy, ha, pəşmək o bəstəni ununi mixəy Mən mi xəstəm gəzə toxməy, pofəki çipsə musiləməz Bezənə hey bepaş, vəsət otağıma Mirzi zəminə cad, miçəs bezirə pahad Əskər, Cəfər, Məhməd, Zərzən Mirim, Şomal, həmi, bahəm Təhvə müdəbat, təhvə, həmi be like rəftim Çay cuşan nist, şəyət ki dudəm nist Hey vay gərdənəm, fili hay kəmərəm Kermay dəndunay xərab dəhənəm Çipsay emruz, həvə hay tu pofək Qordan patək bud, qəmə mənəm hər bar Mən həvəsə pofəki təmdar عزیزم من خور خوشمزم من لذیزم مواظب باش من نریزم من تو پاکت من خریدم از اون تخماشم من جدا کن از همین چپ تناترم توی انبار پلشکی من ندارم پفک پشمک نشمک یخمک و پسته و تخمه تنم در گره گفتم بیا نرفت